Türkiyədə səfərdə olan iqtisadiyyat naziri Mikail Cabbarov və Türkiyənin ticarət naziri Ömər Bolat arasında görüş olub. Qardaş ölkələr arasında uğurlu investisiya tərəfdaşlığının həyata keçirildiyi, ticarət dövriyyəsinin artdığı vurğulanıb. Qeyd edilib ki, Azərbaycan və Türkiyənin iştiraki ilə həyata keçirilən geniş miqyaslı layihələr regional əməkdaşlığı şaxhaləndirməklə yanaşı, bölgənin mənzərəsini dəyişir. Görüşdə iqtisadi əlaqələrin genişləndirilməsinə xidmət edən birgə təşəbbüslər, nəqliyyat, müasir standartlaşdırma və texniki tənzimləmə sistemi sayəsində əməkdaşlıq imkanları nəzərdən keçirilib.